Ehtiram intiqam qardaşlarının arası pozuldu. Doğma qardaş, yaxın dost və duet ortaqlarını aralarında nələrin baş verdiyindən Nərgizin hazırladığı sujetdə xəbərdar olacaqsınız. Кто такой? Давай до свидания meyxanasıyla. Bir gecə məşhurlaşan qardaşların sözü çəp gəldi. Кто такой? Давай до свидания. Bu mənə nankor çıxıb. 50% günah onun özündədir. Meyxanayla gedib Rusiyaya qədər çıxan intiqam və ehtiram qırğına çıxdı. Aramızda söhbət oldu. İkinci kutleti mən demişəm o vaxt intiqamı. Davay idi bu ləyə dəsvidən. Mən ürgətmişəm, indi mənim üzümə ağ olur. Ajizin takoy jitna da astarojna. Naşim astara yes svoy tamojni. Jizin takoy jitna da astarojni. Astara yes o maş naşi tamojni. Ya znay baruski kak polojni. Davay idi bu ləyə dəsvidaniya. Davay idi bu ləyə dəsvidaniya. Birinin dediği o birinin boğazından keçmədi. Doğrudan da ehtiram biraz şan şöhrəti sevəndi. Bir balaca ulduz xəstəliyində tutulub, insan gərək həmişə sadə olsun. Bütün Azərbaycan bir şey mən onu sənətə gətirmişəm. Yəni mənim meyxanalarımla, mənim dediyim qafiyələrlə, yəni məndən baxıb, görüb, götürüb. Biraz kömək edirsən, biraz qabağa gedəndən sonra adam arxa çevirir, saymır. Həm həlimin duzu yoxdur. Bəs iki doğma qardaş nəyi belə bilmədi görəsən? Qardaşları nə düşmənə çevirdi? Dəvət edirəm ona ki, gəl rus dilində bir bizim mövzumuz var, onu hazırlamaq lazımdır. Görürəm, zəng edir ki, yarım saata gələcəm. Yarım saata gələcəm, yarım saat olur, iki saat gəlib çıxmır. Sən demə qardaşların arasını mənəm-mənəmlik vurub. Peşmansız mı öyrətdiyinizə görə onu? Peşmanam. Ehtiramı sənətə mən gətirmişəm, onu mən öyrətmişəm. İndi mənim üzümə ağ olur. Nankör, ulduz xəstəsi adlandırılan ehtiram da susmadı. Bu malyarlıq deyil ki, sizlə sarılıq deyil ki, nə bilim, gətirəsən, öyrədəsən, bunu belə vur, bunu belə vur. Meyxana insanın öz qabında olmalı. Bizi Rus torpağında, MDB dövlətlərində çox tanınır. Bizim böyük layihələrimiz var idi. Ehtiram olan üçün hamısına xətt çəkdi. Ailədə nə deyirlər bu söz söhbətə? Ailədə bizim söz söhbətə heç kəs qarışmır. Mənə onlar bilirlər ki, günah kimdədir. Ehtiramı çox tanıyırlar. 50% günah onun özündədir. Çünki ara satır. Geri dasvidaniya mən demişəm, ehtiram elə sadəcə mənim yanımdadır. Mən də ona göstərdim yolu, o ola bilir ki, bu təbəqəyə, bu mərtəbəyə özü gəlib çıxıb. Birinci, Allah bizə kömək edib, Allahın köməkliyinə. İkinci də ki, mənim zəhmətlərimdir, gecələr yatmamışam, yuxusuz qalmışam, onu yarat, bunu fikirləş, bunu bu haqda. Yəni, bütün Azərbaycanda bilir ki, Rusca meyxananı mən deyirəm Azərbaycanda. Yəni, bu mərtəbəyə gəlib, bu asanlıqla çıxıb, indi onu qədrin bilmədi. Hala satır deyir ki, ehtiram ulduz xəstəliyinə tutulub. Şan şöhrət onun gözünü tutub, məni saymır. Mən biləm ki, ehtiram vaxt gələcək, səhvin başa düşəcək. O, qayıdıb mənim yanıma gələndə artıq onda gec olacaq. Onda mən ehtirama deyəcəm, davay da svidaniya. Hala satır deyir ki, ehtiram ulduz xəstəliyinə tutulub. Şan şöhrət onun gözünü tutub, məni saymır. Çəkilişlərə gecikir. Gecikirəm, olur, mənim öz işim gücüm olur, görürsən, gecikirəm də çəkilişdir. Burada nə var ki? Sözlə deyib yoruldular, keçdilər meyxanaya, bir-birinə meyxanayla ismarış göndərdilər. İntiqamın çox çəkmişdim əzabın, qalma qalın gördüm bu haqq hesabın. Əvəzində mən də verəcəm cavabın, davay idi güləy da svidaniya, tiktota koy davay da svidaniya. İş o həddə çatdı ki, qardaşlar hətta yollarını belə ayırdı. Avqust ayına kimi bizim tədbirlər var, yəni məclislərdə olacaq, tədbirlərimiz olacaq, onların hamısını yola verəcəyik, yəni ehtiramla. Çünki bizim söhbətlərimiz olub, tədbirin yerləri ilə danışmışıq, yəni onları biz... Bizim bu qalma-qalımız, yəni biri-birimizdən ayrılmağımızın o tədbirlərə dəxili yoxdur. Amma o tədbirləri yola verəndən sonra yəni bizim yollarımız ayrıdır ehtiramdan, ayrılacaq. Amma... Aprelin biri hamma bilir ki, aldatma günüdür. Per vaprel, nikamını ver. 1 aprel ərəfəsində bir-birinə düşmən kəsilən qardaşların sözü hələ də bitməyib. Rusiyanın yolu veririk tədbirin, dəsvidən ya göstərir öz təsirin.
unutmayaq biz bu aprelin birin. Pervi aprel nikamını verdiyiblər, pervi aprel nikamını verdiyiblər. Qardaşlıqda mən hamıya məsləhət, hamıya arzu eləyərdim ki, ehtiram kimi qardaşı olsun. Amma necə deyərlər, hər bir zarafatda da bir gerçək var. Ehtiramda bəli, bu düzdür. Bu pervi aprelə bunun yəni, adiyyatı yoxdur, onda ulduz xəstəliyi var. O həmişə istəyirdi ki, yəni, tam mənə deyirdi ki, kaş məni bütün dünyada tanısınlar. Azərbaycan yox, bütün dünyada. Ehtiram Azərbaycanda tanıyırlar, yəni meyxana yarışmalarında, bəzi efir məkanlarında olmuşdur. Amma bu Dasvidaniyadan sonra çox bir dövlətlərdə, çox respublikalarda oldu. Mənim hesabım deyəndə Allahın hesabın oldu hər şey. Mənim amma düz, mənim əziyyətim böyüdü, ehtiram ona da damır ki. Fikrimiz ancaq demə məhşurdadır, ehtiram da məylə burha vurdadır. Şov xəbərlərin hamısı burdadır, ATV mağazinin sədası gəlsin, bir bizə Bakının havası gəlsin.